51 yaşlı Dağıstanlı qanun oğru Raciddin Mehrəliyev hərbi xidmətdə olduğunu gizlətdiyi üçün titulunu itirib. Kanalımız Sfer Az'a istinadən xəbər verir ki, onun Sovet ordusunda xidmət etdiyi məlum olub. Bu faktın üstünü açan isə başqa bir qanun oğru Gilani Əliyev, yəni Sedoy olub. İddialara görə bu barədə məlumat Sedoya Çeçenistanın güc strukturları tərəfindən ötürülüb. Qeyd edək ki, kriminal aləmin qaydalarına qanun oğru titulunu iddia edənlər hərbi xidmətdə olmamalıdır. Kriminal dünyanın xeyli sayda nüfus sahibi olan üzvləri var ki, hərbi xidmətdə olduqlarına görə qanun oğru titulu daşımır və bu adı da iddia etmirlər. Xatırladaq ki, kriminal aləmdə Radik kimi tanınan qanunu oğru Raciddin Mehrəliyev azərbaycanlı avtoritet Nihat Qulinin vurulma proqonunu imzalayanlardan biri olmuşdu.